Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Şuşa Rayon İdarəsinin yeni inzibati binasının təntənəli açılışı olub. Tədbirdə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev, xidmətin əməkdaşları, digər hüquq mühafizə orqanlarının və ərazi üzrə qarnizonun yüksək rütbəli zabitləri iştirak ediblər. Dövlət bayrağı qaldırılıb və dövlət himni səsləndirilib. Rəmzi qırmızı lent kəsildikdən sonra Şuşa rayon idarəsinin müasir üslubda təmir edilən yeni inzibati binasının otaqları və əməliyyatçıların iş şəraiti ilə tanış olublar. Xidməti müşavirədə çıxış edən General Polkovnik Əli Nağıyev bildirib ki, Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycanın bütün sahələrdə durmadan inkişaf edir və qüdrətlənir. Dövlətimizin başçısı tərəfindən hüquq mühafizə orqanlarının inkişafına daim diqqət göstərildiyini vurğulayan General Polkovnik Əli Nağıyev Şuşa rayon idarəsinin inzibati binasının istifadəyə verilməsinin bu qayğının bariz göstəricisi olduğunu qeyd edib. Xidməti müşavirədə Dövlət Təhlükəsizliyi Xidmətinin Şuşa rayon idarəsinin şəxsi heyəti qarşısında konkret vəzifələr qoyulub. Sonra tədbir iştirakçıları Şuşa şəhərində xidmət edən hərbiçilər üçün məşhur Cıdır düzündə 30 ildən sonra ilk dəfə Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Mərkəzinin təşkil etdiyi konsert proqramına tamaşa ediblər.